Azersel dünyanın ən son texnologiyalarını ölkəmizə gətirməyə davam edir. Şirkət Qafqaz Universitetində innovativ laboratoriya açaraq ilk dəfə burada 4G üzərindən sınaqlarını keçəcək. Meyzun günündə Qafqaz Universitetinə ən böyük hədiyyə Azersel-dən gəldi sizdən sonrakilər inşallah istifadə edərlər. Şirkət Universitetdə dünyanın ən son mobil texnologiyası 4G avadanlığı ilə təmin edilmiş laboratoriyasının açılışını edib. Laboratoriyada mobil rabitədə son üç nəsil texnologiya 2G, 3G, 4G radiostansiyaları qurulub. Laboratoriya nəinki Azərbaycanda, ümumiyyətlə regionda bu səviyyədə və bu tipdə texnologiya ilə təchiz olunan ilk laboratoriyadır. E, daha donanımlı daha iyi, daha güzel günler için yeni mezunlarla elimizden geldiğince çalışacağız. Bu arada iki arkadaşımıza da 534 arkadaşımızın mezuniyetinde ikisini de tebrik ediyorum. 4. nəsil texnologiya sayılan LTE çox yüksək sürətli mobil internet, Saniyədə 100 megabit məlumat ötürülməsinə imkan verən şəbəkəyə çıxışı təmin edir. Təhsil sahəsinə də dəstəyini verən Azersel şirkətinin rəhbəri Əli Ağam universitet tərəfindən mükafatə layiq görülüb.